İsa yenə Sur bölgəsindən çıxdı. Sidonu keçdi və Dekopolis bölgəsindən keçərək Qalileya gölünə çatdı. Bir kar və pəltək adamı İsanın yanına gətirdilər və yalvardılar ki, əlini onun üzərinə qoysun. İsa həmin adamı cəmaatdan ayırıb başqa bir yerə apardı və barmaqlarını bu adamın qulaqlarına qoydu. Tüpürüb onun dilinə toxundu. Göyə baxdı. Ah çəkərək ona dedi. Effata. Yəni, açıl. O anda bu adamın həm qulaqları açıldı, həm də dilinin bağlılığı düşdü və o aydın danışmağa başladı. İsa bunu görənlərə qadağan etdi ki, bu barədə heç kimə heç nə deməsinlər. Lakin nə qədər çox qadağan etsə də, o qədər çox xəbər yaydılar. Hamı hədsiz təəccüblənərək dedi. Hər işin öhdəsindən yaxşı gəlir. Həm karların qulağını, həm də lalların dilini açır. O günlər yenə böyük izdiham toplaşdı. Onların yeməkləri olmadığı üçün İsa şagirdləri yanına çağırıb dedi. Bu cəmaata yazığım gəlir. Çünki 3 gündür ki yanımdadılar və yeməyə heç nələri yoxdur. Əgər onları evlərinə ac yola salsam, yolda taqətdən düşərlər. Onların bəzisi uzaqdan gəlir. Şagirdləri ona cavab verdilər. Kimsə bu çöllükdə hardan çörək tapa bilər ki, bu qədər insanı doydursun? İsa onlardan soruşdu. Neçə çörəyiniz var? Onlar dedilər. 7 Onda İsa cəmaata əmr etdi ki, yerə otursunlar. 7 çörəyi götürdü və şükr edərək bölüb paylamaq üçün şagirdlərinə verdi. Şagirdlər də cəmaata payladı. Onların bir neçə kiçik balığı da var idi və İsa şükür duası edəndən sonra bunları da paylamağı əmr etdi. Cəmaat yeyib doydu. Artıq qalan hissələri yığdılar, 7 səbət doldu. Orada 4000-ə yaxın adam var idi. İsa onları yola saldı. O şagirdləri ilə birlikdə dərhal qayığa minib Dalmanuta bölgəsinə getdi. Fariseylər İsanın yanına gəlib onunla mübahisə etməyə başladılar. Onu sınamaq üçün istədilər ki, göydən gələn bir əlamət göstərsin. O, ürəyində dərin bir ah çəkib dedi. Niyə bu nəsil əlamət axtarır? Sizə doğrusunu deyirəm. Bu nəslə heç bir əlamət verilməyəcək. Sonra onları tərk edib yenə qayığa mindi və o biri sahilə tərəf üzdü. Şagirdləri çörək götürməyi yaddan çıxarmışdılar. Qayıqda onların yalnız bir dənə çörəyi var idi. İsa onlara xəbərdarlıq edərək dedi. Ehtiyatlı olun. Fariseylərin mayasından və Hiradın mayasından özünüzü gözləyin. Şagirdlər isə öz aralarında danışıb deyirdilər. Bunu çörəyimiz olmadığı üçün deyir. İsa bunu bilərək onlara dedi. Nə üçün çörəyinizin yoxluğundan danışırsınız? Hələ dərk etmirsinizmi? Başa düşmürsünüzmü? Niyə ürəyiniz inadkardır? Gözləriniz ola-ola görmürsünüzmü? Qulaqlarınız ola-ola eşitmirsinizmi? Məyər yadınızdan çıxıb? Mən 5 çörəyi 5000 nəfərin arasında bölüb paylayanda yemək tikələrindən neçə zənbil doldurdunuz? Onlar dedilər. 12 7 çörəyi 4000 nəfərin arasında bölüb paylayanda
çörək tikələrindən neçə səbət doldurdunuz? Onlar dedilər: Yeddi. İsa onlara dedi: Hələ başa düşməmisinizmi?